Vaxtınız xeyir olsun, Arendaz kanalının izləyiciləri. 3 otaqlı həyət evi çəkib sizə təqdim edəcəm. Bugün Xırdalanda yerləşir. Həyətə giriş qapısıdır, bura. Həyətə giriş qapısıdır. Sayğaclara fikir verirsiniz. Təzə tikilmiş evdir, evdə yaşayış olmayıb. Sayğaclar quraşdırılıb. Qaz, su, işıq daimidir. Videomuza sonuna qədər baxın. Arendaz kanalına abunə olunub, bəyən işarəsini vurmağı unutmayın. Xudumani bir həyəti var. 3 otaqlıdır. Gözəl fasad tarsovka vurulubdur. Baxın, yaxından göstərim. Damı paket krişadır. Evin çöldən imumi görünüşüdür. 3 otaqlı, koridor sistemli 3 otaqlı. Təmir işləri demək olar ki, yekunlaşmaq üzrədir. Buradan zirzəmisinə daxil olmağa xod qoyulubdur. 2-3 günlük iş qalıbdır. Burada sadəcə olaraq döşəmənin laminatının vurulması qalıbdır. Dört bir tərəfdən evin içərisində gün işığı düşür. Təkrar həyətinə bir də baxağın. Xırdalanda yerləşir. Çox super bir yerdə yerləşir. Dayanacağı yanıdır. Məktəbin yanıdır. Parkın yanıdır. Yerdən kürsüsü var. Baxın, fikir versinmə. 5-6 daşın üzərində dayanıbdır. Koridor sistemlidir. Geniş bir koridor dəhlizi var. Baxın, rahat bir dəhlizi var. Gözəl figur işləmələrlə yığılıbdır. Zövqə uyğun divar kağızları vurulub. 43 min manatdır evimizin qiyməti. Döşəmə laminat olunacaqdır. 88 kvadrat metrdir evin ümumi içərisinin yaşayış sahəsi. Kombi sistem çəkilib. 43 min manata təcili satışa çıxarılıbdır. Cütdaşla tikilibdir. Yataq otaqlarından biridir. Burada yerləşir mətbəx sahəsi. Baxın, görürsünüz. Çox əla bir təklifdir həqiqətən. 3 otaqlı həyət evi, gözəl səliqəli, təmirli. Qiyməti 43 min manat. Qonaq otağını görürük. Gizli işıqlarla işlənilibdir qonaq otağı. Laminat vurulsun. Çox əla bir görünüşə malik bir evdir həqiqətən. Laminatdan sonra yekun tamamlanma işlər gedir. Burada yerləşir digər bir yataq otağı. İmumilikdə evimizin 3-cü otağıdır. Burada isə yerləşir sanitar qovşaq. Aksesuarlar satıcı tərəfindən bağlanılıbdır. Qiyməti 43 min manatdır. Xırdalan şəhərində yerləşir. Məktəbin yanı, dayanacağın yanı. Bugünə bu qədər. Sağ olun, salamat qalın.